ексклюзив олараҳ ру.аз сайт учун. Башта гӯрей, башта гӯрей. Янада турам, янада турам, солиб шаҳарда қалмага. Башта гӯрей биз демиши, дол гелиҷе шӯйламиши. Эле бу да партияр буяй. Süleyman Production. Bir para geçmiş üydimey, özneler katıbdı DJ. Mahnılar remix eliyir, TV'de durup rex eliyir. Şinamay yavrum şinamay. ru.az Yaxşı buraqlardan uzaq, indi çoxdur uşaq uşaq. Atası hərdəsə işləyir, gəlib mənəm mənəm deyir. Qoyasan ağzına solaxay. Ay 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 ay. Adına klasnikdə qəqəş, qıza girişir yavaş yavaş. Çəkinə baxır həvəsə gəlir, düşünür özüdür. ru.az Bir qızda zəng edib mənə, deyir ki, heyranam sənə. Görüşə gəlir, naz eləyir, min cürə obraz eləyir. Gidim ala dur, qırıl davay. Ay, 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 ay. Naz eləyəni qıray, bırak, hələ davam eləyir həyat. Bizi itirən tək qalacaq, hələ çox qızlar olacaq. Sən də subay, mən də subay. ru.az